Bu həftə Kanal 13-ün efirində sizin səfrin baxış bucağında nələrdən agah olacaqsınız? İsfəndiyar Vahabzadə yeni partiya yaradır. Milli ideologiyası olan partiya yaratmaq lazımdır. Əgər milli ideologiyası olan partiya yaratmasa, biz məhvə məhkumuq. Gürcülər hansı ərazilərimizə göz dikib? 2 il tez 5 il geç. Gürcülər çoxdan gözlərini dikiblər. Şəki, Zaqatala, Qaxbalakən zonası. O zonanda artıb alasadılar. O zaman deyirdim ki, bizim başımızda bunlar boz sındır asırlar. Azərbaycan xalqının aqibəti necə olacaq? Bizi nə gözləyir? Yadınızda qalsın, biz bomuş olmaq bizi gözləyir. Bomuş təhlükəsi bizi gözləyir. Biz vətənsiz qala bilərik. Səfirdən Rövnəq Abdullayeva Səfir 6 mesaj. 2 milyon 500 minə saat təsəvvür isə bu nədir? Onu da çıxardım, mən bir İspan jolikünə vereyim. Abudan, biraz sakitim, biraz deyiyyək də biz. Hələ az yemişik yaxı biz. Biz hansı quruluşda yaşayırıq? 90-92% yaşayır quldarlıq cəmiyyətində. Biz quluq. Kanala abunə olun və ölkədə baş verən hadisələri sizin səfirin baxış bucağından izləyin.